Hadisə iyunun 11-i axşam saat 19:30 radələrində Şirvan şəhərində yerləşən köhnə ticarət mərkəzinin ərazisində qeydə alınıb. 70 kvadrat metr ərazini əhatə edən yanğın şiddətli olduğundan istifadə olunmayan yeməkxana bir neçə dəqiqə ərzində tamamilə külə dönüb. Hadisə yerinə dərhal Şirvan şəhər yanğından mühafizə bölməsinin 3 ədəd yanğın söndürən maşını cəlb olunub. Yanğının ətrafda yerləşən yaşayış obyektlərinə keçməsinin qarşısı alınıb. Yanğın hadisəsinin hansı səbəbdən baş verməsi isə hələ ki məlum deyil. İyunun 11-i növbəti yanğın hadisəsi isə Hacıqabul və Ağsu rayonlarının sərhəddində, Bakı-Qazax magistral yolundan 7 kilometr aralda, Ağsu rayonunun Padarqışlaq kəndi ərazisində qeydə alınıb. Baş verən yanğın 3 hektar biçilməmiş taxıl, 30 hektar örüş və biçilmiş sahələri əhatə edib. Hadisə yerinə Hacıqabul rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Ərazi keçilməz olduğundan şəxsi heyət xüsusi avadanlıq vasitəsilə yanğının qarşısını alıb. Kənd sakinlərinin sözlərinə görə, taxıl sahələrindən keçən fermalara çəkilən elektrik naqillərinin yararsız olması hadisənin baş verməsinə səbəb olub. Qeyd edək ki, baş vermiş hər iki yanğın hadisəsi ilə bağlı araşdırma aparılır. Aytən Sakit qızı Aydın Yavərzadə, Mirəl Əkbər Hüseynov, Xəbər Xətti.